Dil Şişiyerin elə ümid layihəsidir. Artıq 7-ci ildir ki, bu layihədə fəaliyyət göstərirəm. Əlbəttə, belə bir layihədə fəaliyyət göstərmək çox qürur vericidir. Bu layihə Azərbaycan müstəqilliyi qazanandan sonra Tokarın öz gücünə kəşf olunmuş ilk yatağıdır. Həm bu yatağın işlənməsi və istismarı Tokarın öz imkanları hesabına müstəqil olaraq həyata keçirilir. Həm də bu layihə yüksək potensiallı və uğurlu layihədir. Bizim komandanın əsas işi mühəndis tərəfdən, mühəndisi olaraq layihənin idarə olması ilə məşğul olmaqdır və əsas məqsədimiz minimum xərc ilə, minimum investisiya ilə yüksək qaz və kondensat hasilatı əldə etməkdir və uyğun olaraq yüksək gəlir əldə etməkdir bu layihədən. Bunun üçün biz əsasən yatağın işlənmə planı üzərində işləyirik və bütün bu işləri biz müasir mühəndislik alətləri vasitəsilə həm quyu, həm dinamik lay modelləri ilə həyata keçiririk. Eyni zamanda biz həm də quyu sınaqları və lay tədqiqatlarından da istifadə edirik.